Qəbələnin Vəndəm qəsəbəsində bir dənə mükəmməl torpaq var. Mənzərə isə odur da, yəni mənzərə. Baxın bir dənə dağların mənzərəsi, bir dənə hava axını olan yerdir bura. 20 sot torpaqdır. Dostlar, bu torpaq ən azı 5 olmaq şərti ilə hissə-hissə satılır. 5, 10, 15, 20. Qiymət elə bil ki, sota görə dəyişir. Asfaltın kənarıdır, bura asfaltdır. Vəndam qəsəbəsi mərkəzi bazarından bir dəqiqəyə çatırsınız. Asfalt yoldur. İşığı yanında, qazı yanında, suyu yanında, interneti yanında. Buradan da yol qoya bilərsiniz. Tərtəmiz buradan qəşəng qapı qoya bilərsiniz. Buradan ana yoldur. Biz bunu fikirləşmişik buradan belə 4 metr yolun buraxıb hissə-hissə bölməyə 10, 15, 5 belə. Bu hissə 8 sota yaxındır. Qır şəkilli torpaqdır. Qiymətlə bağlı 050 501 36 36 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Çox gözəl variantdır.